Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Rəylərdə İrəvan Azərbaycandır yazın. Qarabağın yerinə heç kim qərar verə bilməz. Konkret az xəbər verir ki, bunu Qarabağdakı qondarma qurumun xadişlər naziri David Babayan Erməni mediasına müsahibəsində deyib. O, Ermənistan və Azərbaycan arasında mümkün sülh müqaviləsini şərh edib. Biz özümüzü Azərbaycanın bir hissəsi kimi görmürük. Sarsağın yerinə heç kim qərar verə bilməz və qəbul olarlarsa müvafiq reaksiya də olacaq. Bizim aydın şəkildə formalaşdırılmış qırmızı xəttimiz var. Onun haqqında daim danışırıq. Biz daim bəyan etməliyik ki, baxışımız dəyişməyib. Qarabağ Azərbaycanın bir hissəsi ola bilməz. Bundan söhbət gedə bilməz deyə Babayan sərsləyib. Sentyabrın 7-də saat 21:00-dan sentyabrın 8-in saat 04:00-a də Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Basarçəyər rayonunun Subatan və Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstihsub və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Azsabah komunun xəbərlərinə görə bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.